Allah Azze ve Celle bizə Quranda kişi ilə qadının eyni olmadığına işarə etmişdir. Oğlan qız kimi deyildir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir, qadınlar kişilərin əkiz yarısıdır. Yəni onlar kişiləri tamamlayırlar, lakin kişilərlə eyni deyirlər. 60-70-ci illərdə bizim feminist hərəkatı kimi tanıdığımız bir hərəkat başlamışdı. Bu hərəkat kişilərin və qadınların bərabər olduğu ideyasını irəli sürməyə çalışırdı. Onlar iddia edirdilər ki, qadınlar psixoloji, fizioloji, emosional olaraq kişilərlə tamamilə bərabərdilər. Ancaq bu, uğursuzluqla nəticələndi. Belə ki, dövrümüzdə müasir feminizm dalğası, müasir tədqiqat dalğası bu hərəkatın başlandığı illərə geri dönmək və həmin uğursuzluğu bərpa etməyə çalışır. Onlar kişi və qadının yaradılış qayələrini dəyişməyə çalışırdılar. Lakin kişilərin və qadınların Allahın onları yaratdığı şəkildə olan başlıca təbiətini, təməl xüsusiyyətlərini heç cür dəyişmək mümkün deyildir. Və müqəddəs kitabımız olan Quran-ı Kərimdə və həmçinin Peyğəmbərin sünnəsində kişilərin və qadınların cəmiyyətdə fərqli rollara sahib olduqları ilə bağlı yetərincə farklar vardır. Bu, onların müqayisəsi məsələsi deyil. Siz alma ilə portağalı müqayisə etmirsiniz. Məsələ bundadır ki, Allah kişini yaratdı və ona özünə uyğun bir rol verdi. Eyni ilə də Allah qadını yaratdı və ona özünə məxsus bir rol verdi. Beləcə kişilər kişi kimi davrananda, qadınlar da qadın kimi davrananda ailələr çiçəklənir, cəmiyyət çiçəklənir, uşaqlar çiçəklənir və nəticədə ümmət çiçəklənir. Ancaq kişilər qadın kimi olmağa, yaxud qadınlar kişi kimi olmağa çalışsalar da, onlar heç vaxt özlərinin başlıca xüsusiyyətlərini dəyişə bilməzlər. Və beləcə kişi də, qadın da uğursuzluğa düşər olacaq. Nəticə olaraq isə ailələr, həmçinin cəmiyyət uğursuzluğa düşər olacaq. Və son olaraq bu, ümmətin uğursuzluğuna gətirib çıxaracaq. Beləliklə, bizim dinimiz sadə və aydındır. Oğlan qıza, yəni kişi qadına bənzəmir. Yaxşı, bəs kişinin qadından istədiyi nədir? Kişinin xanımından gözlədiyi başlıca duyğu nədir? Quran və sünnədən bu sualın cavabına daha sonra baxacağıq. Ancaq müasir psixoloqlara görə, kişilərin həyat yoldaşlarından duymaq istədikləri başlıca his, hörmət hissidir. Hörmət. Belə ki, qadın ərinə hörmət bəslədikdə, ərinə hörmət nümayiş etdirdikdə, ər də bu hörmətə qadının əsas ehtiyacını ödəməklə qarşılıq verir. Bəs qadının ehtiyac duyduğu nədir? Qadının ərindən istədiyi başlıca tələb nədir? Əsas duyğu nədir sualını verəsi olsaq, cavab daimi olan sevgidir. Qadının daimi sevgi və davamlı diqqətlə əhatə edilməsi. Ər hər zaman xanımını əsas prioriteti etməlidir. Daima xanımına göstərməlidir ki, mən sənin barəndə düşünürəm, sənin qayğına qalıram, başqa sözlə mən həmişə səni sevəcəm. Xülasə, kişi xanımından nə istəyir? Hörmət. Hörmət gördükdə o nə edir? Qadının istədiyini ona verir. Bəs qadın nə istəyir? Sevildiyini hiss etmək, əzizləndiyini hiss etmək, hər zaman düşünüldüyünü, qayğısının çəkildiyini hiss etmək. Beləcə kişinin öncəlikləri xanımının duyğuları olur. Ərə hörmət göstərildikdə o qarşılığında qadına həmin istədiyi sevgini verəcək. Və qadın da sevildiyini hiss etdikdə bunun qarşılığında ərinə layiq olduğu hörməti göstərəcək. İndi isə bu iki his barədə bir qədər ətraflı danışaq. Hörmət və sevgi nə deməkdir? Biz bu hissləri gerçəkliyə çevirənədək onlar yalnızca quru sözlərdir. Allah subhanahu və teala buyurur, Ər-ricalu qavvamuna aləl-nisə. Kişilər qadınlar üzərində qavvamdırlar. Və qavvam sözünün mənası məsuliyyət daşımaq, himayə etmək deməkdir. Bu, sözün Qurandakı əsas mənasıdır. Qavvam, birinin digərinin qayğısına qalması deməkdir. Qavvam, birinin digərindən cavabdeh olması deməkdir. Cavabdeh olan kəs isə hörmət göstərilən kəsdir. Bu mövzuda Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən məşhur hədis vardır. Ancaq bu hədisin düzgün işlədilmədiyini və həmçinin suyu istifadə olunduğunu da qeyd etməliyik. Bu məşhur hədis belədir. Bir dəfə Muaz bin Cəbəl radiyallahu anhu Suriyadan qaydanda Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin məscidinə daxil oldu və Peyğəmbərin önündə səcdəyə qapandı. Peyğəmbərimiz ona dedi, Ey Muaz, sən nə edirsən? Sənə kim dedi ki, mənə səcdə edəsən? Bunu niyə edirsən? Muaz bin Cəbəl cavab verdi, Mən Suriyada idim. Orada insanların öz ravvinlərinə və böyüklərinə hörmətdən dolayı səcdə etdiklərini gördüm. Və mən sənin bu hörmətə o keşiş və ravvinlərdən daha çox layiq olduğunu düşünürəm. Peyğəmbərimiz isə Muaz bin Cəbələ bizə çox şey ifadə edən bu cavabı verdi. Həqiqətən Allah insana başqa birinə səcdə etməyi qadağan etdi. Lakin əgər Allah buna icazə vermiş olsaydı, əgər imtiyaz verilmiş olsaydı, Allah qadına qarşı kişiyə bir haq, öhdəlik verdiyindən dolayı qadının ərinə səcdə etməsini əmr edərdim. Bəs bu səcdə nə səcdəsidir?
Bu, hörmət səcdəsidir. Hörmət səcdəsi. Və bu bizə nəyi göstərir? Qadının ərinə hörmət etməsinin önəmini. Bu hörmətin qarşılığında isə ər də qadınına istədiyi o sevgini, o əzizlənməni və o qayğını verəcək. Bu tipdə daha çox video üçün YouTube-da Bəyinə kanalına abunə olmağı unutmayın.